17 iyun səhiyyə işçilərinin peşə bayramı Lənkəranda da qeyd olunub. Bu münasibətlə keçirilən tədbirdə çıxış edən Lənkəran Mərkəzi Rayon Xəstəxanasının baş həkimi Ağabala Kəlbiyev səhiyyə işçilərini təbrik edərək bildirdi ki, Ulu Öndər Heydər Əliyevin 4 iyun 2001-ci il tarixli sərəncamına əsasən hər il iyunun 17-si Azərbaycanda tibb işçilərinin peşə bayramı günü kimi qeyd olunur. O son illər ölkəmizdə eləcə də Lənkəran şəhərinin səhiyyə sistemində aparılan islahatları diqqətə çatdırdı. Bildirdi ki, ölkə prezidenti İlham Əliyevin göstərişi ilə Lənkəran Mərkəzi Rayon Xəstəxanası yenidən qurulub və minə yaxın tibb işçisinin çalışdığı səhiyyə ocağı Avropa standartlarına uyğun şəkildə insanların xidmətindədir. Çıxışlarda tibb işçilərinə göstərilən qayğı və diqqətə görə prezident İlham Əliyevə minnətdarlıq bildirildi. Ardınca isə bir qrup səhiyyə işçisi, icra hakimiyyəti və Lənkəran Mərkəzi Rayon Xəstəxanasının fəxri fərmanları təqdim olundu.